polisin aşırı güc göstərməyi, sərt güc göstərməyi qəddar hətta yeri gələndə olmasıdır. Yoxsa bu fikrə düşməzdər. Mənə gəlir ki, məhz o qəddarlıq insanlarda belə bir fikir oyadır ki, yəqin bunlar bizim millətdən deyil. 19 oktyabrda Milli Şuranın Bakı mərkəzində keçirdiyi aksiyada polis zorakılıqları sosial şəbəkələrin əsas mövzusuna çevrilib. Saxlanılan şəxslərin arasında polis tərəfindən zorakılığa məruz qalanlar xəstəxanalara yerləşdirilib. Eyni zamanda bu zorakılıq jurnalistlər də göstərilib. Bir neçə jurnalist saxlanılıb. Təhlükəsizlik üzrə ekspert İlham İsmail bu polis vəhşiliyini şərh edib. O bildirib ki, bu zorakılığı göstərən polis bizim millətin nümayəndəsi deyil, o burasını yaradıb. Biz söhbət şəhərin təhlükəsizliyindən getmirdi. Mən elə gəlir ki, tamam başqa dəyərlər qorunurdu. Şəhərin təhlükəsizliyi qorunsaydı, İcazəni lökbatana verməzdilər. Yəni, şəhərin təhlükəsizliyi üçün azadlıq meydanını verərdilər, geniş meydandır. Daha geniş meydanlar var, daha geniş yerlər var. Yəni, şəhərin təhlükəsizliyini qorumaq baxımından şəhərin çox uyğun yerləri var ki, orada icazə verməlidirlər, lökbatında yox. Ona görə də mən hiss edirəm ki, şəhərin təhlükəsizliyi burada belə deyək ki, əsas predmet olmayıbdır. İlhanım, saxlanılanlar qeyd edirlər ki, onlara polis şəxsləri, polis işçiləri qeyd edirlər ki, sizi döyənlər Kürd polislərdir. Siz necə düşünürsünüz? Ola bilərmi ki, həmin aksiya zamanı xarici ölkələrdən və yaxud digər məkanlardan, digər yerlərdən xüsusi insanlar gətirildi həmin o aksiya iştirakçılarını döymək üçün? Bu Kürd məsələsi yeni məsələ deyil. Yadınızdadırsa bu zaman-zaman, hələ ilk dəfə yazdırılmı, fəvarələr meydanında da bir aksiya keçiriləndə, orada hətta Kürd dilini, nə dərəcə mən Kürd dilini bilmirəm, yəni belə bir ifadə səsləndiyini fikirləşmişdilər. Bilirsiniz bu söhbət niyə çıxır ortalığa? Polislərin aşırı sərt mövqeyi belə bir fikir oyadır ki, bu bizim millətin nümayəndələri deyil. Kimdirlər bunlar? Və bilirlər ki, ölkəyə zamanında İraqdan və Türkiyənin özündən kürdlər köçürülübdü. Tutaq ki, Naxçıvanda, Samux rayonunun ərazisində, Göygöl rayonunun bir sıra kəndlərində yerləşdiriliblər. Ola bilsin ki, fikirləşirlər ki, həmin yerdən insanları cəlb edirlər. Yəni, onların sıcaq münasibətləri var burada, onun da səbəbləri var. Yəni, onların burada himayə edənləri var və onlar şərait yaradıblar budur. Mənə elə gəlir ki, burada söhbət milliyyətçilik məsələsinin yaranmasının səbəbi polisin aşırı güc göstərməyi, sərt güc göstərməyi qəddar hətta yeri gələndə olmasıdır. Yoxsa bu fikrə düşməzdər. Mənə gəlir ki, məhz o qəddarlıq insanlarda belə bir fikir oyadır ki, yəqin bunlar bizim millətdən deyil. İctimai rəylərdən biri də həmin polislərə xüsusi dərmanların verilərək onların qızışdırılmasını göstərir. Siz də düşünürsünüz, sizcə Azərbaycan hakimiyyəti polislərin belə vəhşiləşməsi üçün bu dərmanlardan istifadə edə bilərmi? Xeyr, mən inanmıram. Kifayətdir ki, adi bir elementar mükafat stimul yaratsınlar ki, kim daha çox belə deyək ki, özünü göstərsə, bunu daha mükafat veriləcəkdir. Ehtiyac yoxdur dərmanlara. Dərman elə o maddi stimullardır. Bu təlimatın düzgün verilməməsindəndir. Birisi təlimat belədir. Qarşını kim çıxdı, tut apar. Yəni ki, ayırd etməyəcəm ki, sən miting iştirakçısan və kimsə, təbii ki, orada sorğu da aparmaq mümkün deyil. Amma bir, ən azı elementar müşahidə qabiliyyəti var da ki, bu adam aktivdir, fəaldırmı, şuar səsləndirirmi, yoxsa sadəcə seyircidirmi? Ən azı bunun elementar hərəkətlərindən hiss oluna bilər ki, bu insanlarla harası hərəkət edir, yoxsa yerində dayanıb, baxır. Bütün bunları nəzərə alıb hərəkət təlimatın düzgün verilməməyindən irəli gələn, yəni ki, kim gəldi qarşına, onu tutmaqdan irəli gəlir. O ki, qol siz deyirsiniz ki, bu kimdir, yəni ki, bu konkret bir şəxs deyil ki, deyəsiz ki, belədir. Bütövlükdə sistemdir. Həmən, son sualım belədir. Dünən də yəqin siz izlədiniz. Gültəkin Hacıbəyli ilə Milli Şuranın üzvü Gültəkin xanımla Amerikalı bir diplomatın səs danışıqları ortaya yayıldı. Necə düşünürsünüz? Bu səs danışıqların yayılması Azərbaycana nə verə bilər? Mən elə bildim ki, siz birinci elə bu sualdan başlayasınız, sonuncu yox. Çünki ən vacib məsələ budur. Nəinki mitingin dağıdılması və yaxud da ki, ən əsas məsələ budur. Çünki burada söhbət, əsas hədəf dövlətin özüdür. Bilirsiniz, telefon danışığına qulaq asmaq yeni şey deyil. Bu qanunla da tənzimlənir. Əməliyyat axtarış haqqında qanun var, telefonla qulaq asıla bilər. Dünyanın hər yerində, tutaq ki, belə xarici nümayəndəliklərin, səfirliklərə də qulaq asmaq mümkündür. Amma bunu heç kəs aşkarlamır. Açıq şəkildə demir ki, mən sənə qulaq asdım. Gərək məhkəmə predmeti ola ki, məhkəmədə bunu sübut eləmək üçün hansısa bir səs yazısından istifadə oluna, deyək ki, bax, biz bu da sizin səs yazınız, filan vaxtı telefon danışıqlarınız. Məhkəmə predmeti də deyil.
hakimiyyət müxalifət münasibətlərində dövləti hədəfə almaq çox biabırçı bir şeydir. Bilirsiniz necədir bu? Mən demirəm məsələnin məhkəmə prezidenti, bunu niyə aşkarlayıb deyirlər ki, biz sizin telefonunuza qulaq asmışıq, istəyir Gültəkin Hacıbəyli olsun, istərsə də ki, xarici nümayəndə, ATƏT-in və yaxud da ki, Amerika Birləşmiş Ştatları səfirliyin nümayəndəsi, bunu aşkarlamaq olmazdı. Məhz müxalifəti gözdən salmaq üçün, daha doğrusu bir tərəfi gözdən salmaq üçün, dövləti gözdən salmaq lazımdır. Dövlət buna görə böyük zərbələr alır. Xaricdə Azərbaycan dövləti haqqında fikir tamamilə mənfi dövlətə hədəf alırlar bunlar. Belə etmək olmazdı və mən hesab edirəm ki, əgər indi Gültəkin Hacıbəyli özü bilər, qarşı tərəf məhkəməyə versə, bu məhkəmə çox uzun çəkə bilər. Ki, siz nə üçün belə bir şeylər eləmişsiniz, bax, qulaq asmışsınız, aydın mı? Və bunu nə üçün yaymışsınız? Bu bilirsiniz nədərdir? Və burada biləsiniz, burada xüsusi xidmət orqanlıq bir şey yoxdur. Xüsusi xidmət orqanı öz vəzifəsini yerinə yetirir. İnformasiyanı əldə eləyir, elə deyilmi? İnformasiyanı lazımı strukturlara verir, elə deyilmi? O lazımı struktur nə üçün bu işi görür? Onu görməməlidir axı. Yəni ki, burada qətli şəkildə, ona görə mən sözümün əvvəlində dedim ki, nə telefon danışana qulaq asmaq yeni şeydir, nə ona hər yerdə olan şeydir. Amerikada da bizim səfirliyə qulaq asırlar, Amerika Birləşmiş Ştatlarında. Amma bunu heç vaxt açıq məhkəmədə, belə açıq televizorda və yaxud da ki, hansısa bir qəzet sayt yazısında göstərmirlər bunu. Bu mənada o xüsusi xidmət orqanının çatdırdığı bir belə deyək ki, telefon danışıqlarını tamam əks, belə deyək ki, təbliğat nöqteyi nəzərindən, başqasını pisləmək nöqteyi nəzərindən bunu, bu addımları atmaq birbaşa Azərbaycan dövlətinin zərərinədir, birbaşa Azərbaycan dövlətinin o mənada zərərinədir ki, sabah Qarabağ, bizim bir nömrəli problemimiz Qarabağ problemidir. Bu Qarabağ problemində kim bizim tərəfimizdə dayanacaq, kim bizim yanımızda olacaqdır? Amerika Birləşmiş Ştatları olmalıdır da, belə deyək ki, hər dəfə də deyir ki, beynəlxalq hüquqla belə. Siz Amerika Birləşmiş Ştatı səfirliyinə burada belə fəaliyyət münasibət göstərirsiniz ki, bu nəyin hesabınadır? Bilirsiniz nədir bu? Rusiyaya xidmət edən adamlar var. Rusiya. Məhz Rusiya qarşısında sanki hesabat verirlər ki, bax, görürsünüz, biz bu qərbi, bunların ağası qərbdir, birdən fikirləşərsiniz ki, bunlar hakimiyyətə gəlsin. Hakimiyyət uğrunda mübarizədə dövləti bu dərəcədə hədəfə salmaq qətiyyən yol verilməzdir.